Salam, hoş gördük mənimlər. Deməli, baxırıq MiG-6 2023 suallarının izahına. Birinci sualda deyilir ki, şəkildəki K cisminə təsir edən qüvvələrin əvəzləyicisinin qiymətini və istiqamətini tapın. Deməli, gördüyünüz kimi 75 və 100 Nm-luq cismə iki qüvvə təsir edir müəyyən bucaq altında. Bu qüvvələrin əvəzləyicisini tapmalıyıq. Nə edirik? Bunları iki toplağına ayırıq. Bax, əvvəlcə F1 iki toplağına ayırsam. Bura olur F1 kosinus alfa. Yəni 75 vurulsun kosinus 53 dərəcə, kosinus 0,6'dır. Burası ise olur 75 vur sinus 53 dərəcə, sinus 53 dərəcə 0,8 olduğundan burası olur 75 vur 0,8. Eyni qaydada indi F2'ni de iki toplanlara ayırsa, burası bucağa qonşu olan tərəf olur F2 vur kosinus 37, yəni 100 vur kosinus 37 0,8. Burası ise olur 100 vurulsun sinus 37, yəni 0,6. Və indi buradan nə çıxar? Baxın, yuxarıya doğru qüvvəni yazsaq, 75 vur 0,8-dən 8,5-in 40 56 yuxarıya 60 çıxar. Aşağıya nə çıxacaq? 0,6 vur 100-dən aşağıda 60 çıxar. Daha sonra sağa doğru 75 vur 0,6-dan 6,5-in 30, 6,7-in 42 eləyir 45 və sola doğru 100 vur 0,8-dən çıxır 80. Nəticədə baxın, yuxarı ilə aşağı bir-birini tarazlaşdırdı. Solda 80, sağda 45 var. 80-dən 45 çıxsaq, əvəzləyici qüvvə sola doğru və 35 Newton alınmış olar. Yəni, mənfi X istiqamətində olacaq əvəzləyici qüvvə və 35 Newton olar. Doğru cavab olar. Deməli, A variantı. Baxırıq ikinci suala. Deyir ki, KLM kondensatorlarının yükünün potensiallar fərqindən asılı qrafiki verilmişdir. Əgər bu 3 kondensator ardıcıl birləşdirilərsə, ümumi tutum neçə pikofarad olar? Deməli, alacağımız 3 kondensatoru da ardıcıl birləşsək nə olar? Deyir. İndi baxın, kondensatorun tutum düsturu S bərabər Q bölü U. K-nın tutumunu tapsam, K'nın yükü 60, K'daki gerginlik 5 volt. 60'ı 5'e bölsek, eləyir 12 pikofarad. Sonra L3'ün yazsaq, L'deki yük yine 60, ama L'deki gerginlik 10 volt'dur. Demek ki L'in tutumu 6 pikofarad. M3'ün yazsaq, bak kesişme yerine bakıram, yükü 40'dı, tutumu ise 10'du. Demek ki bu olur 4 pikofarad. O zaman bunları indi ardıcıl yığa. Deməli, 12, 6 və 4. Bunlar bir-birinə ardıcıl birləşib. Ardıcıl birləşibsə, bunların tutumunu necə taparıq? Əvvəlcə ikisini götürək. Məsələn, 6 ilə 12-ni götürsək, bunun əvəzləyici nə çıxar? 6 bölü 12 böl, 6 plus 12. Yəni, 72 bölü 18-dən bura 4 edər. Demək ki, bura 4 çıxdı. 4 ilə 4 ardıcıl eynidir. 2-yə bölündü, qaldı 2 pikofarad. Doğru cavab 2-də olar. A var ya. Baxırıq 3-cü sualımıza. Deyir ki, hansı ifadələr doğrudur? Bir hissəsi su ilə dolu olan ağzı bağlı qabı tərsinə çevirdikdə. Baxın, birinci halda su səviyyəsi bu qədərdir. Bu qabı tərsinə çevirdiyimiz zaman, bax bu vəziyyətə gətirdiyimiz zaman. Nə oldu? Qabın aşağı hissəsi, ən kəsik sahəsi artdığı üçün su səviyyəsi burada daha aşağı düşmüş olacaq. Düzdürmü? Su səviyyəsi aşağı düşər. Yəni, nə oldu? Hündürlük azaldı. Hündürlük azaldısa, hidrostatik təzyiq düsturu rho jh-dır. H azaldığından demək ki, təzyiq də azalar. Bax, qabın dibi hidrostatik təzyiq azalar. Bəs mayenin çəkisi nə olar? Qabın içindəki mayenin çəkisi o mayenin sükunətli olduğundan bir növ ağırlıq qüvvəsidir. Yəni, mg-dir. Bu halda da m kütlə var. Tərsindən çevirəndə də m kütlə var. O zaman mg dəyişməz qalacaq. Mayenin çəkisi dəyişməz. Doğru cavab olar 3 və 5. Yəni D variantı 3-cü sualda doğru olar. Sonra baxırıq 4-cü suala. Deyilir ki, fotoeffekt hadisəsi zamanı fotoelektronların maksimal kinetik enerjisinin udulan fotonun enerjisindən asılıq qrafiki verilmişdir. M nöqtəsinə uyğun udulan fotonun tezliyi
Qırmızı sərhəd tezindən 3 dəfə çox olarsa, M nöqtəsinə uyğun fiziki kəmiyyətlərin qiymətləri üçün uyğunluğu müəyyən edin. Demək ki, baxın, bura bizim qırmızı sərhəd tezliyimizdir. Buradakı M nöqtəsinə uyğun fotonun tezliyi qırmızı sərhəd